Salam dəyərli izləyicilər, Tək Adam Med kanalının bir incələmə videosuna daha xoş gəlmişsiniz. Bu videomuzda biz sizinlə oyunçu mausu və oyunçu klaviaturasını incələyib, onlar haqqında sizə məlumat verib, onların normal mausu və klaviaturada nə kimi fərqləri var, onları izah edəcəyik. Deməli, oyunçu mausumuz Sven'in oyunçu mausudur, GX950 Gaming. Qiymət isə 25 manatdır, təbii ki, sponsorumuz olmadığı üçün yenə pula qıyıb özümüz aldıq. Klaviaturamız isə Genius'un Smart Gaming Keyboard'udur, gördüyünüz kimi 29 manata. Təbii ki, əgər sponsor olmaq istəsəniz, əlaqə nömrələrimiz və e-maillərimiz aşağıdakı məlumat bölməsində olacaq. Əlaqə saxlayıb sponsorumuz ola bilərsiniz təbii ki. Bu qiymətdən daha olan klaviaturalar və mouse hatta mövcuddur, amma orta qiymət segmentinə daxil büdcənizə uyğun olaraq sizə məsləhət görə biləcəyimiz mouse və klaviaturalardan biridir. Özəlliklə də mouse-un funksionallığı və bir neçə DPI based funksiyasının olmağı. Bu qiymətdən baha olan mouse-lar və klaviaturalar da mövcuddur, ancaq büdcənizə uyğun olaraq orta segment qiymətinə daxil olan klaviatur və mouse-dur ki, biz sizlərə bunu məsləhət görürük. Özəlliklə də mouse-un bir neçə daha dəqiq desək 4 DPI funksiyası var. DPI funksiyası ilə siz mouse-un həssaslığını artırıb azalda bilərsiniz. Bunu isə videomuzun sonrakı hissələrində sizə izah edəcəyik. İndi isə gəlin mouse-umuzdan başlayaq. Karofkanı açanda da buradan belə ilk görünüşə baxmaq olar mousun. Gördüyünüz kimi 4 dənə rəngi var. O rənglərə uyğun DPI fərqini hiss edəcəksiniz. 600, 1000, 1400 və 1600 gördüyünüz kimi. Kağızlar haqqındakı məlumatları buradan oxuya bilərsiniz. İndi səni altın üzərinə çıxardaq. Bəli, mouse-umuzun görünüşü belədir. Kənarda iki düyməsi də var və siz bu düymələrlə web browserda irəli və geri funksiyasını yerinə yetirə bilərsiniz. İndi isə gəlin mouse-umuzu kompüterə taxaraq, yoxlayaq və DPI fərqlərini necə işlədiyini isə göstərək. Gördüyünüz kimi ilk rəng mavi, göy rəngdir, daha doğrusu göy. Sizə DPI-nin necə işlədiyini göstərim. Deməli, əlimin hərəkətinə uyğun olaraq, gördüyünüz kimi kursor, demək olar ki, əlimin hərəkətinə uyğun olaraq kiçik sürətlə hərəkət edir, diapazonu da kiçikdir. Daha sonra digər 1000 DPI moduna qoyduqda, gördüyünüz kimi əlimi kiçik hərəkət edirəm, M2 sürətlə, amma kursor daha çox sürətlə və diapazonu geniş olaraq hərəkət edir. Növbəti 1400 DPI modunda yenə sürət artımı və diapazonun genişlənməsi baş verir. Və son sürətli modu 1600, gördüyünüz kimi kiçik hərəkətə mouse demək olar ki, bütün ekranı gəzir. Bəli, bu nəyə lazımdır? Oyun aradıqda, əsasən də shooter oyunları aradıqda daha sərrast olmaq və kimisə daha dəqiq nişan almaq, tez şəkildə nişan almaq üçün siz istədiyiniz əlinizin sürətinə uyğun olaraq, istədiyiniz modu seçərək digər standart mouse-larda olmayan bu funksiyanı yerinə yetirə bilərsiniz. İndi isə keçək. Klaviaturamız. Görünüş olaraq klaviaturamız belə görünür. RGB rəngləri ilə istehsal olunan bu əsas özəlliyi nədir? Əsas özəlliyi mexaniki olmağıdır. Yüksək həssaslıq, uşaqlığı da digər klaviaturadan toxunduqda hiss olunur. Bir digər əsas fərqi isə key rolloverlərin olmağı, yəni klaviş, müəyyən klaviş kombinasiyalarının olmağıdır ki, həmin bu klavişlər klaviaturanın daxili sistemi vasitəsilə ayrılıqda aşkar olunur və digər hər hansı bir klavişlərin basılmağından asılı olmayaraq, o həmin seçilmiş 19 klaviş ayrılıqda heç bir səhv olmadan yenidən aşkarlanacaq və həmin funksiyanı yerinə yetirəcək. Yəni 2, 3 və 4-5 artıq kombinasiyalı klavişlərə bastıqda həmin o 19 klaviş stabil olaraq işləyəcək, yəni heç bir səhv baş verməyəcək, yəni əsas özəlliyi də budur. Başqa özəlliyi siz klaviaturamızda taxaq və rənglərini göstərək. Gördüyünüz kimi RGB, buradan bunu söndürmək də mümkündür, işığını artırıb azaltmaq da mümkündür.
gördüyünüz kimi söndürürsən artır, azalır. Təbii ki, burada yaxşı rahat dayanmaq üçün iki dirək də var. Ələ tam yatımlıdır, gözə çox yatımlıdır. Başqa haqqında deyə biləcəyimiz elə də böyük bir şey yoxdur. Həm sadəlik, həm də rahatlıq baxımından tövsiyə olunan klaviaturalardan biridir. Təbii ki, digər bahalı klaviaturalar da mövcuddur. Onların fərqi nədir? Onlarda bütün klavişlərin hamısı rollover sisteminə daxil ola bilər və bəzi əlavə multimedia düymələri də ola bilər. Amma orta büdcəyə uyğun olaraq çox məsləhət oluna biləcək klaviaturadır. Əgər hər hansısa bir klaviaturla bağlı və yaxud mouse-la bağlı və yaxud bu videonun bağlı sualınız olarsa, şərh bölməsində bizə bildirə bilərsiniz. Mouse həqiqətən qiymətinin haqqını verir. 25 manat dəyərindədir. Həqiqətən o 4 funksiya həqiqətən də işə yararlıdır. Mən özüm oyunlarda istifadə etmişəm. Həqiqətən çox yararını görmüşəm, amma klaviaturaya həmin sözü, yəni həqiqətən də yəni 70% deyəlim həmin qiymətini verir. Çünki standart klaviatura ilə də demək olar ki, eyni şeyləri yerinə yetirmək olar. Sadəcə biraz yumşaqlıq baxımından və funksionallığı baxımından, bir də ki, gözə yatımlıq baxımından ola bilər. Amma 29 manatdansa, məncə bunun qiyməti 20 manat olsa daha arzu olunan olardı, amma qoyulan qiymət belədir. Videomuzun demək olar sonuna gəldik. Əgər siz videonu bəyəndinizsə, aşağıda bəyənməyi unutmayın. Hər hansı bir sualınız və yaxud təklifiniz olarsa bu video ilə bağlı şərh bölməsində bildirə bilərsiniz. Əgər kanalımızı bəyənirsinizsə, aşağıda kanalımıza abunə olmağı da unutmayın. Dostlarınızla paylaşın. Bu qədər. Sağ olun, növbəti videomuzda görüşənədək.